bütün körsatkıçlı dərəcəni görüb çıxamız. A və B sallara nolga teyin olmasın. O halda quyudagi formullar orulur. Quyudagi xassalar orulur. A dərəcəsi n köpaytırıb A dərəcəsi n. A dərəcəsi n plus n. Əgər əsaslar bir xil olsa, köpaytırılgəndə dərəcələri, dərəcə körsatkıçları qoşuladı. Bölüngəndə isə dərəcə körsatkıçları ayrıladı. Etibar verin, əsaslar bir xil. Dərəcənin dərəcəsi. Bu halda dərəcələri köpaytırıladı. Yada n və n salları bütün sallar. İkinci formula. A köpaytırıb B dərəcəsi n. Yada n, A dərəcəsi n, B dərəcəsi n. Demək, bu n hər ikiləsi yazılırdı. A dərəcəsi n, köpaytırıb B dərəcəsi n. Bölüngəndə xan, bu düşündə iş qılınadı. A dərəcəsi n bölü B dərəcəsi n. Yəni, bu ilə gələb, onu yazışımız mümkün. A dərəcəsi minus n-ni, bir taqsın A dərəcəsi n-di yazışımız mümkün. Yəki, bir taqsın A dərəcəsi minus n-ni, A dərəcəsi n-di yazışımız mümkün. Demək, manfi işarədən şu yollarla biz qutuluşumuz mümkün. Yəni, bu ilə gələb, misallarını görəyəm. Birinci misal. 2 dərəcəsi minus 3. Biz bunu 1 taqsın 2 dərəcəsi 3 yox ki 1 taqsın 8 deyə yazışımız mümkün. İkinci misal. Bir də mənfi dərəcə. Qəndə xil mənfi dərəcədən qılamız. Bunun üçün kəsrini tezkarısını alamız. 4 taqsın 3 dərəcəsi plus 3 deyə yazışımız mümkün. Ana yəndə bunu soqlayımız. 4-nin 3-ci dərəcəsi 64. 3-nin 3-ci dərəcəsi 27. Demək, ana bu ifadə 64 taqsın 27-gə teyin ikən. Keyingi misalımız A-nin minus 2-ci dərəcəsi yəni o minus 3-ci dərəcədə. Keyin. Bu ne halda dərəcə körsatkıçları köpaytırırlar da. Demək, A dərəcəsi minus 2 köpaytırıb minus 3. Yox ki, A dərəcəsi 6. Şunə qal bu ifadə A dərəcəsi 6-ya teyin ikən. Keyingi misalımız, 4-cü misal. Köpaytırılgəndə dərəcə körsatkıçları qoşulardı. B dərəcəsi minus 2 qoşub 4. Bölüngəndə dərəcə körsatkıçları ayrılardı. Demək, ayrı 5. B dərəcəsi minus 1, minus 3. Bunu həm biz 1 taqsın, B dərəcəsi 3 deyib yazışırız mümkün. Şunada qalır, mənə bu köpaytma 1 taqsın, B dərəcəsi 3 deyib ikən. 5-ci misal. Yerdə biz mənfi dərəcələrdən tutulub, həndə yazışımız mümkün deyib. Biz A-nı məxrac geçirsək, dərəcəsi müsbət bulardan. A kvadrat, yəni A dərəcəsi minus 2, 1 taqsın A kvadrat. S dərəcəsi 3-nü sürətlə özgə yazamız, dərəcəsi müsbət. B dərəcəsi minus 4, biz bunu sürətlə çıxarıb gəlsək, dərəcəsi müsbət bulardan. B dərəcəsi 4. 6-cı misalda, mənə bir ifadənin minus 1 dərəcəsi. Qəndi hesablanadı. Nəsələ, qaos içindəki işlər bəcərilədi. Yədə, umumi məxrəcə getirəmiz. Umumi məxrəcə y olədi. Demək, y qoşu x taqsın y dərəcəsi minusdır. Minus qarici dərəcəni tapış üçün biz kəsirdə tezkarısını alamız. Y taqsın, y qoşu x. Demək ki, x qoşu y deyə gəlsəkən olədi. Şunu da yaxalım, bu ifada y taqsın, y qoşu x qətəyə gəlir. Yəni, qüydəki ifadanı sadələşdirəyirik. Bu, 7-ci misal. Qeyin. Kəsərinin dərəcəsi, suratının dərəcəsi bölü məxrajının şu dərəcəsi olandır. Yəni, suratında a kvadrat, A-B'nin kvadratı
Mahraj da x kvadrat. A minus x kvadrat. Köpaytırı. İkinci kasırga ötamız. X'nin kubu. A minus x'nin kubu. Bölü a minus b'nin kubu. Yani kasırlarını kısaltıramız. A minus b, bir de hem a minus b. Kvadratı, bir de kubu. Demek bunları kısaltıradığını bulsak. Bir de a minus b kaladı. X kvadrat, x kubudan kısaltı. Bir de x kaladı. A minus x, a minus x. Bir de kvadratı, mahrajda, suratta ise kubu kısaltı. A minus x kvadratı. Yani halka ifadelerini yazalımız. Suratta a kvadrat x a minus x. Mahrazda ise a minus b kvadratı. Şimdi yakalım. Verilgen ifade. Bana bir ifade getirin bu.